Yaradıcı kimi Əxil Fərəz Zəncani adlı bir şəxsin adı mənbələrdə qeyd olunur. Əxil-lərin ünlü atasının 9-cu əsrdə yaşamış, Azərbaycanın Zəncən kəndində doğulmuş Əxil Fərəz Zəncani olduğuna şübhə yoxdur. Fransız tarixçisi Gladys Kahan Onlar gündüzlər şəhərin adi həyatını yaşayırdılar. Adi ticarət həyatı. Gecələr isə O gecələrin birində fitnə namellər oxundu. Və hər şey o fitnə namellərdən başlandı. Əxillikdən öncə fitovat var. Fəta, icid deməyidi. Fitovat icidlik, doğruluq, camirdlik, çalışqanlıq anlamına gəlir. Fəta kəlməsi Quranda 4 dəfə işlədilib. Adəm peyğəmbər, İbrahim peyğəmbər, Yusuf peyğəmbər və Əsaf ikev Fəta olaraq adlandırılır. Həzrət Məhəmməd də "Lafəta illə Əli, Əli kimi igid yoxdur" demişdi. Onun igidliyi həm maddi, həm də mənəvi qəhrəmanlığın zirvəsi sayılır. Gəncə əxilərindən Cömərd qəssab haqqında danışılan əfsanələr də bura bağlanır. Cömərd Qassab haqqında tarixdə çox az danışılıb, az deyilibdi. Amma bu şəxs xalq arasında o qədər böyük hörmətə malikdir ki, o qədər o müqəddəs sayılır ki, onun bu gün də qəbri min illərdən artıq vaxt keçsə də, əhalinin ziyarətgah yeridir, əhalinin inanc yeridir, əhalinin güvən yeridir. Cömərd Qassab 7-ci əsrin ortalarında 1-ci İmam Əli ibn Talibdən dərs almış və İslam dininin Gəncədə ilk bönövrəsini qoymuş və onun banilərindən biridir. Eyni zamanda bununla yanaşı o burada Əli məktəbinin təşəkkül tapmasında böyük rol oynamış və təsadüf deyil ki, bu günə qədər də Gəncə əhli canı, qanı, ürəyi ilə Həzrət Əliyə bağlıdır və onun sevgisi onlarda daimi yaşamaqdadır. Əxə teşkilatı ilk növbədə sənətkarların hüquqlarını müdafiə edirdi. Təşkilatın rəhbəri həm də Cömərd adlanır. Nizami Gəncəvinin əsərlərindən məъyen etmək olur ki, o da Gəncə əlxi təşkilatının rəhbərlərindən olmuş və buna görə də Şeyx ləqəbini qazanmışdır. Gəncə ərazisində aparılan arxeoloji qazıntılar zamanı tapılmış sirli qabların oturacağına vurulan möhürlər Gəncədə sənətçilər təşkilatının mövcudluğuna dəlalet edir. Gəncədəki Cömərd Qəssab türbəsinin Əxi təşkilatının rəhbərlərindən biri ilə bağlı olduğu göstərilir. Onun cənazəsi həmin yerdə gizli şəkildə dəfn olunduğu üçün əsl adı məxfi saxlanılmış. Azərbaycan da bir çox başdaşlarında əxi sözünə təsadüf edilir. Şeyx Əxi Əmir, Şeyx Fərəz Zəncani, Əxi Xeyrəddin Təbrizi, Əxi Şadi Xəbbas. Gəncə tarixi oçurlar kitabından ki Gəncəni daim sərciuqlar gözbəbəyi kimi qoruyurdular. Nəyə görə? Çünki Gəncədən yetişdirilən nəhrlər sonradan gedib Qarçada fəaliyyət göstərirdi. Gəncədə yetişdirilən nəhrlər Təbildə fəaliyyət göstərirdi. Ani də fəaliyyət göstərirdi. Tiflisdə fəaliyyət göstərirdi. E, Dumanı səhrində fəaliyyət göstərirdilər. Və ona görə də Gəncəyə qarşı belə deyək böyük bir nifrət var idi. Məsələn, heç bir belə deyək nə etikətə uymayan qaydada, nə hərbi dövrü qaydasına uyğun olmayan bir davranışla Gəncə zəlzələsi zamanı Yəni o, uçuqlar altında qalmış millətin dərdi bir yana, üstəlik zəlzələ xəbərini eşidən Gürcü sərdi Dimitri ilə belə gəlməmişdi Gəncəyə. Və Gəncədən çox kiçan kötəkçi qapılarla getmədi. Niyə? Çünki Gəncədə zəngin kitabxana və mədəniyyəti var idi. Bu kitablardan hələ də bu gün xəbəri yoxdur. Onlar sənətkar olmadan öncə igid savaş əskərləri idilər. İslamın zəfər qələbələrində əsas aparıcı güc onların çiyinlərində idi. Əxif Ərəz Zəncani, Məhəmməd Xoyulu, 11-ci əsrlərdə savaş və dini əxlaqi bilgilər verməklə böyük və önəmli bir işi yerinə yetirərək Azərbaycan tarixində bütün İslam dünyasının ruh qoruyucuları missiyasını öz üzərlərinə götürdülər. 11-ci əsrdən İslam dünyasının ruhi məkanında əsas ruh qoruyucuları olan insanlar Gəncədə formalaşan və bütün şərqə yayılan ruhani qadların yaradıcıları oldular. Misirdə olanlar Qarlox türklərinin qurduğu Qara Xanlar dövləti, Samanoğulları, Qaznəvilər, Böyük Səlcuq imperatorluğu, Eldəgizlər dövləti əxir türklərin qurduğu dövlətlərin hakimiyyətində idi. İslamı din olaraq deyil, həyat tərzi olaraq mənimsəyən türklər Səlib savaşçılarının kin və qəzəbi qarşısındadılar. Qəhrəmanlıqla durdular. Əslində belədir, hətta şərqdə daima ümumi götürsək İslam-xristian qarşıdurması ilə yanaşı, eyni zamanda İslama girmiş üç millətin, türkün, farsın və ərəbün özünü də iç savaşı var. Yəni ərəblərin xeyalından o zaman xilafət keçmirdi. Ərəblərin xeyalından o zaman Əməvilər dövrü keçirdi. Niyə? Çünki Əməvilər xilafəti biz bilirik ki, ərəbcilik üzərində dayanan bir xilafət idi. Da ola onun ömrü ona görə uzun çəkmədi. Niyə? Çünki faktiki olaraq ad ərəbin olsa da, İslamı qoruyan türklər idi bayaq dediyimiz kimi, yəni o əxlərin çiyninə bir tərəfdən İslamı qorumaq yükü düşürdsə, digər tərəfdən öz milli kimliyini qorumaq, yəni türkliyini qorumaq missiyası düşürdü. Və ne, həqiqətən 11-ci əsr gəlin görək hansı dövrdür? Yəni artıq 11-ci əsrin sonlarına doğru biz bilirik, Xaçlıq yürüşləri başlayır. Və bu Xaçlıq yürüşlərində əxlərin çox ciddi fəaliyyəti oldu. Xüsusilə də deməli Rum Selçuk Sultanlığı uduzandan sonra Xaçlıqlara artıq bu haçlı gürüşlərinin qarşısında dura biləcək bir hərbi qüvvə yox idi. Bunu ancaq əxillərin təşkilatı daya bilirdi. Məs Salahəddin Əyyubi'nin dayandığı qüvvə əxillər idi. İbn Sinaya kimdən ilham aldınız? Sizə yol göstərən kimlər oldu? Sualını soruşduqları zaman tam bir rahatlıqla İbn Sina Ehvanül Səfa, Səfa qardaşları və onların risalələri demişdi. Səfa qardaşları həm də tarixdə İhvan-ul-Səfa adlandırılır. Hüseyn Ehvazi isə özəlliyi ilə yazdığı 4-cü risalədə Türklərə verilən vəzifə İslamiyyət üçün ordu vəzifəsi idi dedi. Bunlar Allahın əskərləri olan Türklərdir yazdı. Tarixi, elm və əxlaq bütövlüyü ilə kamil insan anlamına aparan yol Azərbaycandan başlamışdı. ən gözəl informasiyanı şah babamız Şah İsmail verir. Məsələn, e, Səfəvilər dövləti qurlanda Şah İsmailin gözəl bir beyti var. Deyir ki, şahın imanını iqrar edənlər, qazilər, əbdəllər, əxilər oldu. Yəni əxlərin belə deyək, pasportunu, kimliyini Şah İsmailin bu şeirində görmək mümkündür. Nə idi bu kimlik, nə idi bu pasport əslində? Axlar dediyim kimi, əgər bir tərəfdən Avropa səhrəçilərinə sinə gərdilərsə 8 xaç yürüşünə baxmayaraq İslamı məhv edə bilmədilər. Lakin ikinci dalğa, yəni sarı xaç yürüşü, tarixdə bunu belə adlandırmaq daha düzgün olardı. Yəni Manqolların yürüşündən söhbət gedir. Faktiki olaraq 1256-cı ildə gəlmiş Hulagu xan İslamın mərkəzini dağıtmışdı. Yəni Bağdad şəhəri yox idi. Bağdad şəhərini işğal etmişdi 1258-də amma bu dövrdə əhillərin təkə faaliyetləri başlayıb. Nəyə görə? Çünki belə deyək, iqtisadi rəçəklər bunların əlində idi. Hətta Keyxatuxan kimi zəlam bir xanı, manqol xanı, Çao deyilən kağız pullar buraxdırmış ki, bu kağız pullarla ticarət edilsin. Yəni o kağız pullar dövrüyə buraxılırdı, lakin xəznəyə gələn pullar qızıl pullar olmalı idi əxlərin hesabına bu proses heç 3 ay davam edə bilmədi. Kağız bunlar yığıldı və sonrakı İlxanıxan dövrü, yəni Qazanxanın dövründə məhz həmin əxlərin fəaliyyət nəticəsində islahatlar keçirildi. Əxlərdə at minmə, ox, qılınc, qalxan kimi silahdan istifadə, əxlaq, dini biliklər də yanaşı öyrədilirdi. Moğol istilası zamanı bəylərin, xanların idarəçiliyi ortadan qaldırıldıqda obaların, ellərin dayaq nöqtəsi əxilər oldu. Sənət, ticarət və iqtisadi həyatın əsas nəzarətini iman və inam bütövlüyü ilə yaşadan pirlər iç düzənin dağılmamasına imkan vermədilər. İki qardaş xalqın, yəni Səlcuqun iki törəməsinin qurduğu dövlətlərin tarixə fikir verə. Osmanlı arasında və Safəvi arasında. Osmanlı arasında əxə teşkilatlar o qədər güclü olmadığına görə Ordadakı ticarət, ordakı sənətkarlığ dediyimiz kimi sonradan qadətni külsürlərinin əlinə keçdi. Səfəvilərdə belə deyildi. Niyə? Çünki səfəvilikdə əxli bir təşkilatı var idi və Şah İsmail o sözü elə-belə söyləməmişdi. Yəni Şah İsmailin müridləri, qılınç buran müridləri ilə bir yerdə eyni zamanda həm iqtisadiyyat, həm qılınç buran əxlər var idi. Və bu dövlətin belə də təşəkkül tapmasında, möhkəmlənməsində, türklüyün qorunmasında əxlinin böyük xidməti oldu. Axlə bir fenomen olaraq alın tərə ilə yaşama, başı dik, özünə güvənən və minnətsiz yaşamaq ənənəsi formalaşdırırdı. Bu təşkilata girən igidin iki yol atası, biri ustadı, sənət müəllimi, bir də pirivari idi. Bugünkü Azərbaycanda dünənki Azərbaycanda məscidlərdən daha çox pirlər var. Bunun rəmzi mənasını o illərdə axtarmaq lazımdı. Hər sənətin piri bir peyğəmbər sayılırdı. Adəmdən Fatəmə, Məhəmməd peyğəmbərə qədər hər peyğəmbərin ilahi eşiqdə öz yeri var idi. Gerçək həqiqətlərin möhtəvləşdiyi məkan da din adlandırılan ayramçılıq yox idi. Bu gün müqəddəs yerlər deyə ziyarət edilən, anılan pirlər, ziyarətgahə çevrilən torpaq, minillərin yaddaşının gizlinlərindən gələn zərrələrdir. Hər qarış torpaq onu anlaya bilənlər üçün qiymətli kitabdır. Bəlkə də tarix boyu yazılmayan, cavabsız qalan suallara Azərbaycan torpağının özü bir cavabdır. Son olaraq Əxə hərfi məzarından bir yazını xatırlamaq istəyərdik. Vəhdatin günəşi ilk cəs Azərbaycanında göründü. Bu torpaqda tanrı duası var. Azərbaycan peyğəmbərlərin və müqəddəslərin parlayan almazıdır.